Hər kəsə salam. Hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən heyvadan hazırladığım dadlı və ətirli cem reseptini sizinlə paylaşacağam. Əvvəlcə heyvaları dərirəm. Axar suda yaxşı-yaxşı yuyuram. Heyvaları bu şəkildə təmizləyib doğrayıram. Xalis çəkisi 2 kilo 700 qram oldu. Yenidən suya əlavə edib yuyuram. Üzərinə 1 litr su əlavə edib yumşalana qədər bişirirəm. Daha sonra 1 kiloqram 400 qram şəkər tozu əlavə edib 10-15 dəqiqə bişirirəm. Ocağı söndürüb ilıq olmasını gözləyirəm. Blenderlə püre halına gətirirəm. Beş-10 dəqiqə dibi yapışmasın deyə qarışdıra-qarışdıra bişirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.